Jarelin İyunayə ərzində azad olunmuş ərazilərimizdə mühəndis istehkan bölmələrinin fəaliyyət nəticəsində 200 hektarədək ərazi minalardan, tam təmizlənib, işxaldan azad edilmiş ərazilərdə bu günə qədər mühəndis istehkan bölmələri tərəfindən 30890 hektardan artıq ərazi mina və partlamamış döyüş sustatlarından təmizlənib. Bundan başqa mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyət nəticəsində mürəkkəb relieflə, o cümlədən çətin keçilən qayalıq ərazi lərdə avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz hərəkətinin təmin edilməsi məqsədi ilə cari il ərzində 9 kilometrlədək yeni təminat yolları çəkilib, 38 kilometrlədək mövcud təminat yolları təkmilləşdirilərək bərpa edilib. Mina təmizlənmə işlərində əsas səylər azad edilmiş ərazilərdə yaşayış məntəqələri, əkin sahələri, yollar və infrastruktur obyektlərinə yönəldilib.